Salam dostlar, necəsiniz? Yeni videomuza xoş gəlmisiniz. Dostlar, bu indi belə tək oynayacağıq. Tək bir maç asacağıq. Şişməz adı ayda şişmə açıq qoymuşam ki. Nə? Bir nömrə, 2 Oo, içində də bir nömrə də nihai. Yox, bir nömrə X, 2 nömrə nihai. 2 nömrənin bir də uçaq uzadı var o. Qəşə. Tatum şişmə bağlayıb girəcəyəm. Bağlamam daha yaxşı oldu deyəcəm. 2 nömrə var, uçaq Oyuncu var. oynayanlar var. Görəydin indi biz nə qaracaq. Ya sənə Polyanaya düşəcəm. Deyək uçaqdan enəndən sonra ekran açarım. Bir də bir nömrə baxılsa oldadı. Yəni oynayanlar var da belə takımdakılar da yaxşı oynayan kimi görünür. Sonra win ala biləcək. Win alma ilə birləşəcəm də. O üçün girmişəm. Sonra One Man Squad videosundayıq bu ində. Tək oynayırıq. Yenə mod bağlıdır bizdən. Yenə açılacaq. Maksimum 30 saniyə, 20 saniyə belə bağlı olur. Baş aşağı düşənəcən açıldı. Bir də oynayanlar çoxdur. Yəni bu oyunu oynayanlar qalıb. Bir dəqiqə oyun açılsın qaqa. Ondan sonra videoya davam edək. Hə, açıldı direkt. Kapanmağa deyəsə qalmadı. 8x. Bu oyun sniper oynayacağım. O yerində ölməsə. Bu oyun yəni ki biraz belə nə bilim full rush oynayacağım amma biraz iyi oynayacağım da. Yəni biraz qapalı oynayacağım. Binə dirəşəcəm də. Yəni bu takımdakiləri tanımıram, eşitməyəm, mən bağlayıb girəcəydim. Bilmədən açıq qalıb. Şimdi bağlamışdım, sonradanətərsə açılıb. Bir çıxırcada eləmişdim, ondan sonra açılıb yağım. Biz lootlanaq, ondan sonra adamlara raşlayaq. Bir tane zıbralı olub deyim, sonra davam edərik. Sonra burada tahliyə tapdım, hər ehtimala qarşı elə belə götürəcəm. Çünki bilirsiniz də üstdə bug var, onu bir dəfə yoxlamışdım, alınmamışdı. Bəs yəni çox yaxından eləmişdim onu. Ona görə olmamış ola bilər, onsunda. Bir dəfə də yoxlayacağım bu oyunda. Olmasa da ki başqa yerdən tapsuq eləyərəm. Tapmasuq da eləmərəm. Davam eləyək. Direkt rushlayıram mən. Uzatmadan mod elində full rush oynayacağım. Ondan sonra da aşın taparıq, biraz loot taparıq. Yavaş yavaş belə gəzərik də mod İran geri. Ve direkt dalaq ortaya. Devam ediliyor. Bir de ağrı kesici bastım. Dürbün de yok diye gaga. Diken var ya sağda. Diken var ya, pıl yok. Yeni. Ya biraz pıl tapıp belki dürbün alabilirim ama mod yerindeyim, biraz şey oynayayım. Buradan da sıkış var ha. Neyse çok uzatmadan ben direkt allam. O şey birinciye de takımın sayesinde. Takım sağ olsun oynayırlar. Ortalıqda ölümü ya sığı. Qıraqdan zaten vururlar. Şeyin səsi azdır ya. Biraz azdır. Çox verməyim sizə, çox gəlməsin. Orta indi açdılar desən hə? Şeyim zaten bomba olsa da açardım. Kutuya dəyir bütün mərmilər. Bütün mərmilərim kutuya dəydi. Amma canı biraz az da olsa azdır. Az açmışam da biraz canlı adamım. Baba. Ne aldın? Ortadan nə çıxıb burada? Mən bir də can basacağım. Onu dostlar zadı gələ bilər. Basıram. Sim var da var. Tahliyə də eləyib bıraxanın lazım olsa gəlib buradan götürərəm. Çantada çünki çox yer tutur. Ortadan görəyən alıb çıxım. İnşallah sniper çıxar. Yalandan 8x götürmüşəm. Ya çox vaxtdan famas çıxır belə. Səhv görmüşəm. Görmüşəm deyəndə qabağıma çox çıxıb. Ortadan lootu götürməyibsə onda net famas. Yoxdur. Famas qəşəngsi götür də. Faması həddə onun faması götüreyim mən. Çünki AK mərmisi də az üzəndə. Burada da bir iki loot var. Bunlardan bir bomba zat. Ya. Oo. Düz gördüm onu. Şeytan başlığı var burada. Şeytan başlığı onsuz oyuna gəlmişdi ya. Yaxınlarda gedib deyəsən. 8x qalsın da. Şey zatda getdi. Sis bitdi. Ortada çox adam yoxdu. Bir də orta boş idi. Adam da gəldi orta rahatlıqla açdı. Burada Yasena Polyanadan heç kim yoxdur. Uçaq tam keçdiyi yer idi. Heç kim yoxdur. Da az adam var. Ya bir-birlərini burada öldürüblər. Axırıncı adam gəlib. Talıb bilmirəm. Belə səs yadda yoxdur da. Belə boşluqdur. Bu oyunda famas oynayacaq. Şeytan boynuzu çox qəşəngdir. Şeytan başlığı. Şeytan başlığı çox qəşəngdir bir də. Bizim qardaşların da hesabı
Bomba şimdi. Birinci yerdəyik bir də 3 dəqiqə sonra çıxacaq. Yuxarı çıxacaq. Oy. Oy. Tokinin başından vurdu böyük ihtimal. Buradan ama çıxmalıyam. Çünki bombayı yiyəcəm. Kitimiz adımı da çıxandan sonra basaram buradan. Neyse, en azından bildiği adamlar niye yoktu? Tokiler tərəfdədirlər adamlar. Bir de buradan bomba sallayacağım elə belə. Gəlib ya. Yox, gəlməyib. Dedim də baba molotov atıb görürsüz. Çıxmasaydım yani of tam düşdü adam bir de sol sağdaymış. İnşallah partlayar diye düşündüm. Uf, çok qəşəng. Bir de bayıldı bu. Biz qalmayaq deyəcəm. Adam Arkadaşlar oldu. Oy. Dilim də tokilərdi. Onu oradan yo takımdılar qaqa. Oradan bir de cürəylə qarıq. Mən sağa keçim bir də. İnşallah dost orada olmaz. Bir de bombamı xərclədim. Bir də tokiyə atardım. Bomba yeməkdən keçək bura. Bayığındır deyə düşünürəm. O molotovu da götürüm tokiyə atmağa. Qəşə də çaldı. Qəşə gedir oyun hələlik. Oradan da çox qəşə gedir. Bomba zat da var adamda. Bu bombaları almalıyam. Böyle Toki için bu bombaları almalıyam. Önce Metik'te ihtiyacımız yoktu. Niye canımızı fulluyor? Burada değil abi bombayı yarıyor. De götürək. Adamı tatarıq. Toki de doludur. De qəşəng gedir. Bir dəqiqə sonra da onsuz yuxarı çıxacaq. Şu adama qarşı da tələsmirəm. Adam da onsuz baxmır. Bir diğer rush atımda silahlarım kaskım yeleyimde yaxşıdır. Tələsmə. Düz özüm bile direkt almadım. Küsten adam vurar bakın gördünüz adam. Bir de özüm direkt tullanmadım şeyin başına. Yani binanın başına özüm çıkmadım ki birden adam üstte olar vura. Adam da patladı orada diye düşündüm. Patlamadı. Uçmam da olsun direkt üstte dalacağım. Ben bir nefer olduğunu düşünmürdüm bile dedim 2-3 nefer olar diye. Adam burada kalıpsa diye bir dedim molotov at ha. Ya bir de belə baxın. Yox, işte de öyle yalnız. Çıxanda bilmədim. Tələsmə. Tələsmə pus adam pusuruyor. Üçüncü şahs dalıyım ya. Üçüncü qatta pusuruyor onsuz da. Ve gördünüz de öz yani şey. Şimdi gəlib burada yumruq zad atsanı. Adamlığın olsun da hiç dediğimden adamlığın olsun. Ayda 40 saniye qalıb, 40 saniye qalıb. Bir de pusmasıydı adamı çok rahat alardım. Gördünüz de ne kadar hasar vurdum adama. Hissiz adı vurdum adamı. Hayattaki şansımız diyelim. Başka bir şey demeyelim. 20 saniye qalıb. Onun için direkt indim ki sağda olan da aşağımıza düşür. Yuxarı çıxanda davam edirik. Dostlar yuxarı qalxıb. O 2 dəqiqə burada dayandım. Mutlumuz adımda pisdir. Dostlar amma çox rahat bir şəkildə ala bilərdim. Yəni bomba kimi lootum zibil oldu getdi. Yuxarı qalxa. Yəni Allah haqqı adam yəni gördünüz də nətər pusul. Yəni mən otaqda olduğunu düşündüm hələ. Yəni otaqda o şeydə olmasaydı da, balaca otaqda olmasaydı da. Neyse də yəni ki, təbii sonradan danışmağın yeri yoxdur. Bu adamı tapacağım yani adını bakaram adamı tapacağım. Bir de 2 nəfər üyə burada opsilər niyə gəlməyib? Burada tələsmədən gedirəm və qabağıma baxa. Çünki burada bilirsiniz də yəni ki adamlar hər yerdən çıxa bilər də balaca yerdir biraz bura. Bir de adamlar gəlmədi. Mən dedim adam gələcək 1v1 üyə. Mən də bir ətrafıma baxa gedirəm. Yuxarı çıxmağa çalışacağım. Bu adam bir yerdən çıxıb mənə vurmasa. Ses aldı sizdə ya. Yəni 2 dəqiqəmiz var yuxarı çıxmaq üçün. Burada çox ölmüşəm belə arxalanıb, pusulub. Öncə bəzi diqqətli oynayıram. Bunu bir də açaq. Ups adam da bir də çıxmaq üçün bir dəqiqə şeylər axtarır. Alev şeylər axtarır, topları. Bu saniyə səsində açacaq vaxtıcan görək buralıqda. Adamdan əvvəl çıxmalıyım. Buradan bir də alacağım onsuz.
Onunla ikimiz bir dəqiqə. Başqa adam yoxdur. Çıxma burada istədiyim olsaydı çox yaxşı olardı. Topları götürmədin. Oo. Yaxşı yadıma salın sağ ol. 2 deyə buradan tapdıq. Buradan əvvəllər bir deyə çıxırdı. 2 dənə. Sonradan 2 deyə eləyiblər. 8x da tapdıq. Və bir 60'ıq yenə tapdıq. Görək də bəlkə ortadan sniper çıxacaq. Buralıqda alev vardı. Alev ortalarda bir yerdeydi. Yani ortalara doğru gedim. Ortalarda arkadaşlar ortanın etrafında olur 5 tane. Onları alıp direkt girmiyor olur da. Bir dəqiqə qalıb. Heç atdıramıram. Son 1 dəqiqə içində alıb getməliyəm. Bunun ətrafında olur. Yəni bir yaxdan o açdığıma gəlsəydim bura indiyə. 3. Son 2 dəqiqə alıb tez çıxmaq lazımdır. Son 1 dəqiqə. Yəni adam bir dəqiqə verim. Adam bir dəqiqə qabağıma çıxsa yanından qaçıb keçəcəm. 5. Direkt buna gedək. Yəni burada var da. 40 saniyə içərisində çatdıraram mı? Allaha qalıb. Oh, çatdırdım. Burası məndə oyun biraz gec açılır, oraya da çıxan verəyəndə. Məndə açılana qədər Helios məni öldürə bilər, ondan biraz qorxuram. Çünki uşaqlarla çıxırıqda elə problemim olmur. Şeytan boynuzu çox qəşəngdir. Baxın indi, görəsiniz özünüzə dostlar. Məndə biraz gec açıldı oyun. İnşallah ölmərəm bu vaxtda, yəni lootum zadım da gedər. Oo, sən tez açıldı deyəsən. Ya yox, və bundan sonra gəlir şey. Sarı bir şey gəldi ekrana. Deyəsən bundan sonra gəldi. Nədir ki o? Helios, ev alınmayacaq. İşte dost, səsim indi çox gəlir bunun. Düzə bilirəm. Dəqiqə şeyim. Tez öldürək. 2 dəqiqə bile vaxtı var mı? 2 dəqiqə sonra atır buradan yağın ki. Aşağı atır. Tanımazdı. Bunların dalında gizlənib hasar vura bilmir diye düşündüm. Ölmeyeyim de. Kaçamazsın. Bilmem üstü çok gəlir səsi. Kazan söylüyorum ki. Arada danışıram sizdə. İndi onsuz öldürürəm. Vurma. İkinci silah tapmaq lazımdır. Tek bile dalmam kendime. Ama çok asantılı yani ki. Vampir zar var idi. Yani onlar yani çok çəkmirdi. Yani çok asan. Ha zombi, vampir. Yani onların yanında yani ki çok asan kalırdı. Çok boş kalır. Yani bir dəqiqə qalıb. Kaskı var. İki saatdə basmağa vaxt gedir. Buradan bir də nə bilim 7.62 silah zadı versə bəlkə alarım. Görə tam 7.62 istədim, 7.62 verdi də. Ay belə ala bilmirəm. Onların karşısına saldırılabilmeliyiz. Gördünüz də yəni ki alardım, burası nə bilim. Orada pis qaldım. Mən orada mındalın ətrafında keçsəydim, canım basıb vura bilərdim. Orada silah ala bilmədim deyə oldu ya ki. Nəysə, lusumuz gedir deyə düşündüm. Yine başladı o. Bu hiç şey de. Özüm gözləyirəm, görüm saniyə bitməyini bəlkə qalam. Saniyə bitəndə görüm nə olur. Aşağı atırsa bəlkə canım xulası olur. Yəni ölmərəm. 50 saniyəmə qala biləcəyimi sanmıram. Onların hedefini asla ıskalamaz. Alanmadım, tek almaq bir an çətiniymiş, amma başqa şeylərə baxanda doğrudan asandır. Sanki prosesən M4 mənim zadımda bitdi. Burada məncə burada mod yeri var. Saat düşdü aşağı, bir zəng gəlmişdi, ona görə bəs oldum. Helos'a qarşı, nə bilim, çox şey eləyəmədi. Çünki ikinci silahım yox idi çünki. Uzi var idi, sonradan götürəndə də öldü, arxa vurur. Sniper'dı o. Sən bu oyun var. Bu oyunda 2 yerdə 8x tapır o. Uzaqdan vuranmayacağım bir də holonla. Həm holom, lazerim biraz uzaqsın pisdir. Biraz da yüngül var, yemesim var. Qabağımdalar. Yəni xəritədən görə bilərsiniz sonsuz.
da aldım. Üçüncü şahıs da aldım. Diyeceğim ama risk almaq istəmirəm. Şimdi zadımızı alaq. S12. Bax mənə mığla gəldi. Mığla gəl deyim mən. Bir MS var. MS var. Bir de MS düzəltin dostlar, davam edək. Adam tam dalımdadır. 2 dəqiqə video kapattım. Ya bakın kuzgunum. Öldün de kuzgun. Arkadaş tutulmadım ben bile. Anahtarı yakından S12 ile vurdum. 2 bad yedi. Canı yoxdur. Anahtar oluyor bu. Bir şey olmuyorsan. Son başımı bırakalım ya. 5'inin fərqi deyil o. Adama yani 2 S12 vurdum, adam ölmedi. Adamı hardan izləyirlər bir dəqiqə. Şiram da sən o. Adamı hardan izləyə bilir o? Oradaydı. Bak bizde. Deyəsən. Bilmiyorum hardaydı, bir dəqiqə onu tap. Neyse dostlar belə. Yəni en azından oyun sonuna qaldı o. Yəni o S12 ilə nətər adam ölmədi bilmirəm. Neyse. Belə oldu bu videoda. Son oyun sonuna qaldık. Biraz bir şeylər elədik en azından. Yəni sağ olun, salamat qalın. Videoyu bəyənməyi, abunə olmağı unutmayın.